dir hadis-i qudsi oxuyuram. Hadis-i qudsi belədir: Allahın ciləyi guzarıdır bəndəsindən. Allahın ciləyi guzarıdır. Belə danışır Allah deyən Yevnə Adəm, ey Adəm övladı. Kullu yevmin yengusumin umrik və antə la tədri. Deyir hər gün keçir, ömründən azalır. Amma sən başa düşmüsən. Axşam gəldi, elə asudə gedirsən, axşam olanda deyən bir gündə getdi. Ölümə bir gündə yaxınlaşdım. Qəbrə bir gündə yaxınlaşdım. Amma sən başa düşürsən. Ömür keçir, sən anlamırsan, başa düşmürsən. Və ğəti buna qulağını sızam verirəm Allah'a. Qulağını görün necə danışır Allah. Və <hazıq> ğəti kullu yevmin rizqukə min ində. Min ində və əntə la tahmudə. Hər gün Sənə ruzu göndərirəm, amma sən mənə təşəkkür eləmirsən. Elə bilirsən, elə belə də olmalıdır. Gözünü açmısan, görmüsən, yeməyün, içməyin, hava, su. Elə bilirsən, belə də olmalıdır. Mən verirəm bunu, amma sən mən unudursan. Ruzunu görürsən, ruzu verəni görmürsən. Neyməti görürsən, nemət verəni görmürsən. Şükr eləmirsən, yəbni adam. Qulaq asın yabına adam. Ma min yawmin jadidin illa ya'tika min 'indi rizqun jadid. Elə bir gün olmadı ki sənə təzə ruzu verməyim. Hər günün öz ruzusu var, təzə ruzusu var, yazın öz ruzusu var, qışın öz ruzusu var. Hər gün təzə nimətlər verirəm sənə. Hər gün Əmam hər gün deyir mən sənə təzə nemətlər yolladım və məamin leylətin illə yətin məlailəki min andikə bi amelin cədid hər gün mən nemət səhər verdim axşam da mələklər səndən mənə günah gətirdlər Mən sənə nemət verdim, sən günah yolladın. Mən sənə nemət verdim. Hər gün axşam əməlləri gətirəndə gördüm bağlamanı açanda hamısı günahlardı. Mənə nemətlər əvəzində günahlar elədin. Təzə nemət, təzə günah. Təzə nemət, təzə günah elədin. Ya kul rızqi, rızqi və təsini. Deyir mənim ruzumu yedin, mənə günah elədin. Amma sonra birdən dərdin olanda necə günah elədin, sonra birdən mənə işin düşəndə gəldin, bəstəci bu ola kən. Mən yenə səni dua və qəbul elədim. Yenə səni qovmadım. Demədim çıx get günah elədin, indi işin mənə düşüb. Ha, sən işin düşdü, mən gözlədim, gəldin, duovu qəbul elədim. Xeyri ileyke nazil və şərruke iley sayib. Məndən sənə xeyir nazil oldu, səndən mənə ziyan qaldı, günah qaldı. Sən mənə günah göndərdin və bu, bu sözü adamı yandırır, adama təsir eləyir. Deyir ki, və ni'aməl məula ana və bəisəl abdə ənta. Nə gözəl ağayan mən, mən nəfis bəndəsənsən. Nə gözəl ağayan mən, nə gözəl mövləyəm mən və nə günahkar bəndəsənsən. İndi yaxşı bizim halımız budur. Bizim halımız budur. İndi nəyin nəyə yol bağlıdır? Vallahi ki bağlı deyil. Qapıları yenə də tay bataq açıp bizim üzümüzə Diy, kü günahkarlar, getməyin başqa qapıya. Yenə də intizarınızdayam. Bəli, biz pis bəndəyik, amma Allaha deyəsən, ancaq yaxşıların Allahısan. Sən ancaq Əlinin Allahısan, ancaq Hüseynin Allahısan. Bəs mənim kimi günahkarlar hansı qapıya getsin? Sən hamının Allahısan, sən günahkarların Rəbbisən. Bu gecə günahkarların gecəsidir. Bu gecə günahkarların Allahla başqa aləmi var. Allahın günahçılarla başqa hesabı var. Sözə bax, ya Davud, bəşir el muznibin və anzir sadiqin. Ey Davud, günahçılara müjdə ver, yaxşıları qorxud. Yaxşıları qorxud. Necə yəni günahçılara müjdə ver, yaxşıları qorxud. Belə. Günahçılara müjdə ver. Dinən mənə ümid eləsələr bağışlayacam. Yaxşıları qorxud. Dinən öz əməllərinə arxalansalar hələk eləyəcəm günahkarlarla görün necə danışır. Bu gecə elə nəvaziş şey eləyir günahkarlara. Elə başına sığal çəkir ki, mən keçən ildə demişəm. Böyük adamlar var, hə, ya, çox yaxşılar. Görürsüz ki, günahkarlara xüsusi rəhmət var. Onlar da özünü salır günahkarların cəzazəsinə. Siz Allah görün mən nə dedim, bu sözün üzərində düşünün. Deyirəm ki, Allah günahkarlarla elə rəftar eləyir elə nəvaziş eləyir onlara ki peyğəmbər də özünü günahkarlara aid elir ki bunlara xüsusi niayəti var Əli də özünü günahkarların zərgəsinə daxil eləyir Allah deyir, o qədər xoşum gəlir, günahkar gəlsin, məndən bağışlanmaq istəsin, bağışlayım. Əgər günah eləməsə insanlar, elə varlıqlar yaradaram ki, günah eləyib tövbə eləsin, qəbul edeyim, bağışlayım. Bu günaha dəvət deyil. Bu günahkarcılıq hissinin Allahın üzründə yaranmasına dəvətdir. İnsan kim olursa olsun, naqisdir Allahın üzründə. Gəlmişiz sənin qapına, ilahi. Biz eşitmişik ki, sən bəzi bəndələrindən xoşun gəlir xoşun gəldiyinə görə günaha yollarını bağlayırsan. Xahiş eləyirəm səndən ki, bu gecədən qərar ver, bizim günaha gedən yollarımızı bağ bağla. Biz bacarmırıq özümüzlə. Biz bacarmırıq. Mən amin deməyə heç ehtiyac yoxdur. Ürəyinizdə deyin bu Allahla bir münacatdır. Sizin ürəyinizin sözünü deyirəm. Dua hissəsində aminlərimizi deyəcəyik. Bu bir münacatdır qəlbimizin sözü də Allahla, ki, ilahı sən birindən xoşum gələndə, ola bilər qərar verəsən ki, bu bəndəmdən bu gecə xoşum gəldi. Dey, onun günaha yolunu bağlayın. İmkan verməyin günaha tərəf getsin. Bəzilərindən elə xoşum gəlir ki, səsindən xoşum gəlir. Deyəsən hər gecə gəlsin mənim qapıma, duyləsin dualarımı qəbul edeyim. Amma biz ildə bir dəfə gələ bilərik. Qalan gecələri biz yatırıq. Sənin xəbərsiz yatırır. Bu gecə ən pislərə də imkan vermirsən, mənim kimlilərinə də imkan vermirsən ki, sənin dərgahına üç tutaq gələy bağışlanmaq istəyək. Bu gecə icazə vermirsən ki, deyək birkəya Allah. Bir söz nə deməyidi la, ah, sənin özünə and verirəm. Sənin özünə and verirəm məni qəbul elə. Bunu mənə icazə vermirsən. Mən səni çağırıram. 100 dəfə çağıraram, 1000 dəfə Çağışan Kəbir duasında müxtəlif adlarımla səni çağıracam. Çağıracam bu məqsədlə ki, qəbrdə sən də məni adımla çağırasan. Qəbrdə məni desən mənim bəndəm, xoş gəlmisən, xoş gəlmisən mənim qapıma. Hədisdə var ki, bir bəndəni qəbrə qoyanda, bir insanı qəbrə qoyanda cemaət dağılışıb gedir. Hamı üst çevirib gedir. Göydən nida gəlir, Allahdan nida gəlir ki, mənim bəndəm, gördün necə vəfasızdılar? Bunlara görə mənə çox günah elədin. Gördün necə səni tənha qəbrdə qoyub çıxıb gedirlər? Görsə bilsən qaldın birmən. Ondan sonra deyir ki, amma narahat olma. Öz Allahlığıma and olsun, səni elə nə vaziş eləyəcəm bu gecə. Tək qalmışsan, səni elə qarşılayacağam ki, alam heyrätə gələcək. Qiyamət gününə qədər sənlə həm söhbətəm, bərzəxdə mənnlənsən. Heç narahat olma. Baxma ki, sən vəfasızsan, sən bəndəlikdən üst çevirdin, mən Allahlıqımdan əl çəkən deyiləm. Allaha təşəkkür elirəm, hamınızın adından deyirəm, ilahi çox minnətdarım sənə. Təşəkkür elirəm ki, bu gözəl dəqiqələri bizə yaşadırsan. Bu gözəl anları yaşadırsan, mən hara bu anları yaşamaq ha İsə dana bəndə var çox ağlayıb. Onlardan biri Həzrəti Yəhya idi, bir İmam Səccadədə aləysselamdır, biri də Həzrəti Adəmdir. Dillər ki, Adəm yer üzünə gələndə çox ağladı. Bilsiniz niyə? Darıxırdı o günlər ki, Allahın yanında idi. Yan deyəndə yer mənasında yox, dərəcə mənasında Allahın yanında idi. O qədər ləzzətli keçirdi onun üçün. Dünyaya gələndən sonra darıxırdı o günlər üçün. Ağlıyırdı.